Təhlükəsiz erməni əsirib. 5 nəfəri qrupuq məhv eləmişik, birini yaralamışıq, əsir aparıb. Yeriyə bilim. Ondan xeyli məlumat alacaq. Ona bak. Məlumat alacaq, öbürü qruplar harada. Qrupların yerini təyin edin, məhv eləməyin. Əskərlərimiz yeni video görüntülərlə tanınıb. Video görüntüdə göründüyü kimi, igidlər 5 nəfərlik erməni qrupunu məhv edərək onlardan birini əsir götürüb. Erməni əsirib. 5 nəfərlik qrupu məhv eləmişik, birini yaralamışıq, əsir aparıb. Yeriyə bilim. Ondan xeyli məlumat alacaq. Ona bak. Məlumat alacaq, öbürü qruplar harada. Qrupların yerini təyin edin, məhv eləməyin. Yerevanlıdır, yerevanlıdır. Para bakı değil, mecbur getirdi. Medika da diyor, medika. Sanika diyor, grup tertibinde. Onu haberleyin, maşını getirsin burada. Gözleri görüşü komandası sanitarı burada. Yok, görmüyor.